İlk defa demek o Azerbaycan'ın tarihine düşme imkanları var ki işgaldan azad olmuş arazilerde bunlar ses veripler. Hesap ederim biz oraya belki de orada ses veren en mesela o ilk defa ses veren seçicilerle bağlı mesela onu ya da sağlayayım. En yaşlı seçici kim burada ses verici onu nezere sağlayayım ki onlara müeyyen hediyeler de hatta hazırlamak olar. Yani bunu hesap ederim ki biz geniş demek medyada işıqlandırmalıyıq. Media təmsilçilərindən də xahiş edirəm ki, bu cür məsələlərə diqqətli olursa, onu çalışırsınız ki, çatdırasınız.